Məktəb kanalımızın izləyiciləri, bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir ərazidə təzəli satılan ucuz bir 2 mərtəbəli 4 otaqlı həyət evin təqdim edirəm. Qeyd etdim ki, evimizin yerləşdiyi ərazı Masazır qəsəbəsinin çox gözəl bir ərazidə yerləşir. Qurtuluş 93-ə, Duzgönlər yaxın bir yerdədir. Evimiz hündür yerdədir, havalı yerdədir, nəm çəkən bir yer deyil və qiyməti endirilmiş bir qiymətdir. Çox təzili olaraq satılır. Baxın, həyət yanı sahəsi belədir. Həyətinə bir maşın yerləşir. Həyət tam et daşla döşənib, mərtəbə arası manahat betondur. Bütün kommunal xətləri var. Qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi hamısı var. Soldakı ev, yəni bu evin təmelsiz formasız, yəni evin betonunun üstün kəmərin tökülməyi burada aydın şəkildə görsənir. Evin yanından tam rahatlıqla keçmə yolu, yerdən dörd daş kürsüdədir. Qiymət tam hazır aboylu şəkildə 57 min manatla satışa çıxarılıb. Baxın, belə bir həyət yanı sahəsi var. Həyətinə tam rahatlıqla bir maşın yerləşir. Ev hündür bir yerdədir. Bura evimizin, e, yəni 1-ci mərtəbənin dəhlizidir. Evdə aboyların vurulması qalıb. 57-nin daxilində aboylar vurulub təhvil veriləcək. Ya yəni, istəsəz aboysuz da vurula bilər. Yəni aboyu şəxsi zövqünüza uyğun vura bilərsiniz. Bura evimizin qonaq otağıdır. Baxın, belə bir geniş qonaq otağı var. Burda yerləşir evimizin mətbəxi, mətbəxinin yeri istipoldur. Normal genişlikdə mətbəxi var. Qeyd etdim ki, bütün kommunal xətləri daimidir. Deməli, ərazidə məktəb, bağça, litsey, bazar, supermarketlər, yaşayış üçün vacib olan bütün obyektləri var. Buray evimizin birinci mərtəbədəki hamam otağıdır. Tərəcanların alt hissəsində baxın belə bir yer nəzərdə tutulub ki, əlavə vədanlığı yığmaq üçün kollektor sistemi burada yığılıb sələt çıxarış kupçadır. Yəni notarial qaydada alqısatqı olacaq. Kupçalı bir evdir. Qeyd etdim ki, təcili olaraq qiyməti endirilib 57.000 manata. İkinci mərtəbənin ümumi görünüşü baxın belədir. Sağda yerləşir evimizin burada kiçik yataq otağı. Burada yerləşir evimizin digər bir yataq otağı. Aboya hazır vəziyyətdədir. Hər otağa kombi xətti çəkilir. Və sonda evimizin belə bir böyük Yataq otağı var. Pəncərlərin qarşısı açıqdır və burada 2-ci mərtəbədə kiçik sanitar qovşağı var. Evimizin eyvandan görünüşü, baxın belədir və yerləşdiyi ərazini göstərim sizə. Duz gölünə gözəl panoraması var, hündür yerdədir, Qurtuluş 93-ün yaxınlığında. Burada da ki, yaşayış üçün bütün vacib olan obyektləri var. Sənəllər qaydasındadır. Kommunal xətlərin hamsı 57.000 rial aşağı olsa endirim olacaq və qiyməti endirilmiş bir qiymətdir. Çox təcili olaraq satılır. Kredit yolu ilə satılmır. Əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın.